6 may tarixində Sumqayıt şəhərində Ulu Öndər Heydər Əliyevin ad gününə həsr olunmuş parad baş tutdu. Paradda bir çox məktəblər iştirak etdilər və onların verdiyi açıqlamaya görə parada hazırlıq aprelin 1-dən başlandı. Tədbirdə iştirak edənlər arasında Sumqayıt şəhər icra başçısı Eldar Əzizovla birlikdə bir çox təhsil nümayəndələri və dövlət işçiləri də var idi. Burada hər birimiz bir şey düşünməliyik ki, Azərbaycan xalqının ən böyük yüksəlişinin biri gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyə edilməsidir. Bu işdə hər halda şəhər icra hakimiyyəti başçısı şəxsən Eldar Əzizovun əməyi yüksək qiymətləndirilir. Çünki o Eldar müəllim şəhərimizə icra başçısı təyin olunduğu gündən bu təşəbbüsü irəli sürdü. Məktəblilər sözsüz ki, məktəbdə hərbi dərs keçirlər. Amma onların ildə bir dəfə beləncə hərbi təlimdən keçməsi şagirdlərdə də böyük ruh yüksəkliyi yaradır. Ona görə də bu, Azərbaycan xalqı üçün gələcəyə, yəni ən böyük addımlardan biridir. Ulu Öndərin 91-ci il dönümünə həsr olunmuş bu paradı hər il yüksək səviyyədə keçirilir. Eləcə də bugün doğrudan da məktəblilərin bu yerişi, bu gözəl hərbi paltarlarda yerişi hamıya zövq verdi və bu bizi ziyalıları çox sevindirir ki, məhz bu adət-ənənə yalnız Sumqayıt şəhərindədir. Sumqayıt şəhərinin özəl adət-ənənələri, gözəl təhsil işçiləri və bizim çox hörmət elədiyimiz başçımız Eldar Əzizov bu adət-ənəni yaratmışdır. Bu adət-ənənə ona görə lazımdır ki, məktəblilərə. Bu həm də vətənpərvərlik tərbiyəsinin ən yüksək zirvəsidir. Gör nə qədər şagird, 10 mindən yuxarı şagird burada hərbi paraddan keçir və bunların hamısının içərisində vətənpərvər olmaq, vətənin keşiyində durmaq kimi hisslər oyanır. Bu çox təqdirə layiqdir. Şəhər əhalisinin fikirlərini nəzərə alsaq, parad çox yüksək səviyyədə keçirilmişdi. Rəşən Yəhyəyev, Könül Dost Məmmədova.